Axşamınız xeyir, sənin səsinə baxırsınız. Kürkənd kənd sakini Şahin Nehmədov deyir ki, evi yanaraq yararsız hala düşüb. Bildirir ki, ev sığorta olunmadığı üçün ona hər hansı ödəniş edilməyib. Çətin vəziyyətdə olan Kürkənd kənd sakini ona köməkli göstərilməsini xahiş edir. Kürkənd kənd bələdiyyəsindən isə dedilər ki, bələdiyyənin büdcəsi yetərli olmadığından vətəndaşa bu istiqamətdə kömək etmək mümkün olmayıb. Lerik rayon Züvünç kənd sakini Əzabəyim Əliyeva deyir ki, torpaq sürüşməsi nəticəsində evi qəzalı vəziyyətə düşüb. Bildirir ki, dəfələrlə aidiyyatı üzrə müraciət edib, lakin qəzalı olan evinin təmiri ilə bağlı hər hansı addım atılmayıb. Evimda böyük çatdaqlar əmələ gəlib, torpaq sürüşməsi elə bil dəri ilə evin arası 7-8 metr arasındadır. Elə. Sizdən xoş edirəm, mənə köməli yeriyəsi bir ana bacı kimi. 15 dəfə, neçə dəfə yerlərə getmişəm, müraciət eləmişəm, gəlib baxan yoxdur. Ekolojiya, fövqəliyə, kiçinti yerinə getmişəm, məni aldadıblar, gəlib baxar, gəlib baxan yoxdur. Üzümdə xəstə ibaçı çıxmışam. Evə, dəriyə baxanda, hər baxanda pisəliyəm, həyəcan keçirdiyəm, həyəcanımdan etmim neyliyim. Xoş edirəm, mənə köməli eləyəsin, mən qadın xəyləxi, məndən böyük-böyük üçün ev tikiblər. Arxadakı üçün ev tikiblər, ən təhlükədə mənim evimdə qorxuludur, mənə köməli etməyiblər. Deməli, onun evi ilə bağlı, Ekologiya Təbii Sərvətlər Nazirliyi onun evinə baxış getirir, evində torpaq sahəsində heç bir təbii fəlakətin təzərləri aşkar olunur. Bu iddia edir ki, qonşum üçün ev tikiblər, mən sizə tikiblər. Amma bunun evində təbii fəlakətin heç bir təzahiri yoxdur. Amma bunun müraciətini nəzərə alır, yenidən bunun evinə bəlkə bir 5 dəfə Ekologiya Təbii Sərvətlər Nazirliyi baxıb, yenidən keçən ay bu vətəndaş yenə gəldi, bizdə müraciət elədi. Gəldilər, yenidən Ekologiya Təbii Sərvətlər Nazirliyi bunun evinə. Əgər onun evində həqiqətən təbii fəlakətin təzahürləri olsa, biz onunla bağlı Fövqəladə Hallar Nazirliyinə müraciət eləyəcəyik və gəlib onu yenidən baxacaqlar onun evinə. Həqiqətən dəymiş yayın müəyyənləşdiriləcək və müvafiq dövlət tərəfindən ona köməkli göstəriləcək. Bakı şəhər sakini Frəngiz Quliyevanın dişlərini Buzovnada yerləşən FDD adlı klinikanın diş həkimi Arif Baxışov müalicə edib. Həkimin düzəltdiyi dişdən narazı qalan vətəndaş bildirir ki, ödənişinin geri qaytarılmasını tələb edib və onun müraciəti Xəzər rayon prokurorluğunda araşdırılıb. Şikayətçi iddia edir ki, şikayəti obyektiv araşdırılmayıb. Bundan əlavə ödənişin geri qaytarılması üçün polisə müraciət etdiyini deyən Frəngiz Quliyeva bildirir ki, polis əməkdaşlarının da hədə qorxusu ilə üzləşib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı İbrahim Əmraslanın sorğuya cavab olaraq bildirdi ki, Frəngiz Quliyevanın şikayəti əsasında Xəzər rayon polis idarəsində müvafiq araşdırmalar aparılıb. Ona dəymiş maddi ziyanın tam olaraq ödənilməsi təmin edilib. Frəngiz Quliyeva ərizə ilə təkrar polis idarəsinə müraciət edərək heç bir şikayət və tələbinin olmadığını bildirib. Həmin şəxsin polis idarəsində zorakılığa məruz qalması ilə bağlı səsləndirilən iddiaların isə heç bir əsası yoxdur. Müləbbis bağlı protest gətirmə qərarına gəldim. Burada həkim işləyən Arif Baxışov mənim üçün protest diş hazırladı və dişlərimə qapaq saldı. İlk gündən onun düzəltdiyi protez və qapaqlar məni narahat edirdi. Bununla bağlı dəfələrlə klinikaya müraciət etdim. Lakin Arif Baxışov məni hər dəfə bahanələrlə geri qaytarırdı. O protezlərin hazırlanması və dişlərimin qapaqlarının salınması üçün məndən 2225 manat ödəniş almışdı. Biz neçə müddət ay keçdikdən sonra bana baxmayaraq bu narahatlıq hələ də davam edirdi. Buna görə də klinikaya gedib protezləri geri qaytardım, ödənişimi geri qaytarılmasını tələb etdim. Amma Arif Baxışov mənim üstümə qışqıraraq hədə qorxu gələrək otaqdan qovdu. Bu həftəlik bu qədər. Şikayətlərinizi videoya çəkib bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Hələlik.